Antiinhisar və istehlak bazarına nəzarət dövlət xidməti ilə Azərbaycan-Türkiyə iş adamları birliyi arasında işgüzar görüş keçirilib. Türkiyə və Azərbaycanın 100-dən çox biznes təmsilçisinin iştirak etdiyi görüşdə dövlət özəl tərəfdaşlığının önəmindən danışılıb, dayanıqlı iqtisadi inkişafın təminində biznes subyektlərinin rolu vurğulanıb. Bütün sferalarda olduğu kimi biznes sahəsində də Azərbaycan və Türkiyə arasındakı sıx əməkdaşlıq yüksək qiymətləndirilib. Amma arkasına faaliyetlerimizde çok övündüğümüz ve övünmeye devam etmeye devam edeceğimiz ve hakkımız olan bir eğitim çalışmamız var. Hepiniz biliyorsunuz. Azerbaycan'da ve dünyanın eski Sovyetler Birliği topraklarında eğer iş yapacaksanız mutlaka Azerbaycan'da eğitilmiş insanlara ihtiyacımız var. Bizim tənzimləyici qaydalarımız bugünkü duruma, bugünkü inkişaf mühitinə uyğun deyil. Onun üçün də rəqabət məcəlləsi layihəsi hazırlanmışdır və hökumətimizə təqdim olunmuşdur. Gözləntilərimiz odur ki, yaz sessiyasında qanun artıq bizim Milli Məclisə təqdim olunacaqdır və bu qanun keçdikdən sonra çox rəqabət mühitinin təmin olunması üzrə kifayət qədər dövlət xidmətinə lazım olan nəzarət və tənzimləmə alətləri veriləcəkdir.